Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi yessir ve la tuessir, Rabbi temmin bil hayr. Çok değerli İlim ve İrfan Akademiyası'nın izleyicileri, nöbeti siyer dersimizde sizlerle beraberik. Siyer, Peygamberimiz Hazreti Muhammed sallallahu aleyhi ve sellemin hayatından bahseden bir ilim sahesidir. Bugünkü dersimizin esas mevzusu, Hendek'ten sonra baş veren hadiseler ve fetihlerin açarı Hüdeybiye'den bahsetmeye çalışacağız. Geçen dersimizde bahsettiğimiz kimi, demek olar ki Mekke ile Medine'ler arasında yaşanan müharibeden, dövüşlerden, gazvelerden sonra cemiyette var olan negatiflerden Medine'liler temizlenmekteydiler. Bu hem Bedir dövüşünden sonra baş vermişti, hem Uhud dövüşünden sonra baş vermişti ve Hendek dövüşünden sonra da böyle bir hadise baş verdi. Bilirik ki Hendek dövüşü zamanı Medine içerisinde yaşamakta olan diğer 3. Yahudi kabile olsa olan Kurayza oğulları Mekkelilerle iş alakadaydılar ve onlar içeride Mekkeliler de Medine haricinden hücum planı hazırlamışlar ki bunun bir cezası olmalıydı. Ona göre ki Medine'de yaşayan Müslümanlar ile Yahudiler arasında evvelceden de mukavele imzalanmıştı ki bu mukavelenin şartını artık Kurayza oğulları da bu adımlarıyla, bu emelleriyle pozmuş olmuştular. Peygamber sallallahu aleyhi ve sellem Hendek'ten sonra hanegahına geldiği zaman Cebrail aleyhisselam onun yanına gelerek zirehini soyunmamak ona bildirir ve Peygamber sallallahu aleyhi ve sellem bütün sahabeye emredir ki hiç kimse ikindi namazını kılmasın. İkindi namazı Kurayza oğullarının yaşadıkları arazide kılacağız. Bazı sahabeler bunun lenk kalmamak manasında başa düşerek Medine'de ikindi namazlarını kılır. Bazıları ise kılmır. Peygamber sallallahu aleyhi ve sellem namazlarını kılanlara da kılmayanlara da hiçbir münasebet bildirmeden ikisini de hoş karşılamış olur ve buradaki esas maksat sahabenin gecikmeden hemen anında toparlanıp yeniden Kurayza oğullarının üzerine gitmek olmalıydı ki Peygamber sallallahu aleyhi ve sellem evvelki kabilelerde, Yahudi kabilelerinde olduğu kimi onların teslim olmasını ve Medine'yi terk etmesini isteyirler. Lakin Kurayza oğulları da diğer Yahudi kabileleri kimi buna itiraz edirler ve evvelceden de bildiğimiz kimi Kurayza oğulları Medine'de yaşayan Evs kabilesinin himayesindeydi. Bu manada Evs kabilesinin rehberi Sa'd onlar hakkında hüküm verir ve bu hükmü esasen Mekkelilere destek olan şəxslər qətlə yetirilir, onların mal varlıqlarına el koyulur ve özleri ise Medine'den sürgün edilerek Xeybər'de yaşamalarına icazə verilir ki, zaman gelecek ki onlar bu hissedən de sürgün edilecekler. Yani bu ve diğer hadiseler hakkında biz Ahzab suresinin 26-27. Ayelerinde Yahudi kabileleri hakkındaki hükümlerin varlığını biz görürük ki Allah-u Teala hemen bu 26-27. Ayette aynı zamanda gelecekte baş verecek Xeybər dövüşünün de Xeybər ərazilərinin de Müslümanlar tarafından tutulacağına Yahudilerin alınacağına haberini vermiş olur. Diğer bu dönemde yaşadığımız 627. ilde baş veren bu hadiselerden sonra artık demek olar ki uzun illerdir ki Mekkeliler Medine'den hicret etmiştiler. Təxminən 6 ile yaxın idi ve onlar Mekke onlar için tamamen farklı bir mekan idi. Ona göre ki hem doğulup büyüyüp başa çatdıqları mekan idi Mekke. Eyni zamanda bütün her bir şeylerini orada koyup getmiştiler. Eyni zamanda Allah-u Teala'nın evi Kabe Mekke'deydi ve onlar her gün ibadetler esnasında Kabe'ye yönelip ibadet ettikleri zaman her defa o Mekke'ye karşı olan sevgileri, niskilleri, oranı özlem duyguları daha da artmaktaydı ve bütün bu duygular sadece sahabede değil, aynı zamanda Peygamber sallallahu aleyhi ve sellem'de de var idi ve Allah-u Teala Peygamber sallallahu aleyhi ve sellem'e Mekke'ni ziyaret etme müjdesini verir ve Peygamber sallallahu aleyhi ve sellem 628. yılın Mart ayında Zilgede ayında onun Mekke'ye hareketine icazə verir. Peygamber sallallahu aleyhi ve sellem 1400 nəfərlik bir səhabə ilə sadəcə sülh məqsədi ilə Mekke'ye gidip Kəbə evini ziyaret edip dönmə niyyəti ilə Mədinədən hərəkət etmə qərarına gəlirlər. Burada göstərdiyimiz kimi xəritəyə baxdığımız zaman biz görəcəyik ki, Peygamber sallallahu aleyhi ve sellem 1400 nəfərlə Mədinə-i Münəvvərədən hərəkət edir. Zülxüleyfə adlanan yerdə, yəni Mədinəlilərin miqatı. Peygamber sallallahu aleyhi ve sellem Mədinədən çıxdığı zaman ümrə üçün niyyət etmişdilər və Mədinədə ehrama girərək, Sərxan bu etikafı sözünü siləcəksən, səhv dedim. Peygamber sallallahu aleyhi ve sellem bunun ətrafındakı 1400 nəfərlik səhabə Mədinədən çıxaraq Zülxüleyfə deyilən yerdə
Medinelilerin miqatı adlanır hemen bu yer. Burada Ümre'ye niyet ederek ihrama girirler ve oradan hiçbir yani bu hareketin baş verdiğinden artık Mekkeliler de haber tutmuşlar ve Mekke'de Ebu Süfyan'ın rehberliği altında bir neçe gruplar gönderilerek, keşfiyat grupları gönderilerek Medinelilerin hareketine mani olmak veya da onların ne maksatla geldiklerini öğrenmek maksadıyla keşfiyat destekleri gönderilmişti ki Peygamber sallallahu aleyhi ve sellem sülh maksadıyla geldiği için, niyeti bu olduğu için de hiçbir vecih ile onlarla karşılaşmamak niyetine gelir ve hareket ederek bu minvalla ta Hüdeybiye deyilen yere kadar gelip çatır. Hüdeybiye deyilen yere gelip çattığı zaman Peygamber sallallahu aleyhi ve sellemin devesi Kesve hareket etmir ve oturur. Bəzi insanlar Kesve artık harınladı ve hareket etmir, oturur ifade ettiği zaman Peygamber sallallahu aleyhi ve sellem ise böyle cevap verir ki hayır, Kesve harınlamadı. Sadece bir zamanlar Mekke'ye daxil olmasının, fil ordusunun Mekke'ye daxil olmasına icazə verməyən, yəni Allah indi də Kesvənin oraya getməsinə icazə vermir. Və Peygamber sallallahu aleyhi ve sellem Hüdeybiye deyilən yerdə dayanmaq qərarına gəlir. Və biz bundan sonra görürük ki, Məkkəlilər ilə Peygamber sallallahu aleyhi ve sellem arasında uzun diyalog trafiği yaranır və bu məsələ də ondan ibarət olur ki, Məkkəlilər müsəlmanların Məkkəyə gəlişinə və Kəbəni tavaf edib geri dönmələrinə icazə vermək istəmirlər. Ona görə ki, belə bir addımı atmış olardılarsa, artıq sanki müsəlmanlar, Məkkəlilər həm müsəlmanları qəbul etmiş olurlar, eyni zamanda Məkkəlilər müsəlmanlardan qorxmuş olurlar və həm Məkkə içərisində, həm Məkkə xaricində onlarla yüzlərlə insanlar var idi ki, müsəlman olub və müsəlmanlara qoşulmaq istəyirdilər. Bütün bu addımlar, bütün bu hadisələr onların bu arzularının, düşüncələrinə bir qığılcım mahiyyəti daşıyacaqdı ki, Məkkəlilər heç bir vəcihlə buna razı ola bilməzlər və ona razı olmurlar. Hər fürsətdə müsəlmanların geri qayıtmasını və Məkkəni ziyarət etmələrinə düşüncələri ilə dialoqlar qururlar ki, sonunda Peygamber s.ə.v. Məkkədə olan qəbilər liderləri ilə dialoq qurmaq üçün, danışıqlar aparması üçün Həzrət Ömərin getməsini düşünsə də, Həzrət Ömər Məkkəlilərin onu o qədər çox sevmədiyini və orada çox dostunun da olmadığını dilə gətirərək, bunu ən yaxşı Həzrət Osmanın yerinə getirə biləcəyini bildirir və beləcə Həzrət Osman Məkkəlilər ilə görüşə gedir. Və Əbu Süfyan dialoq əsnasında deyir ki, biz onun buraya Peygamber sallallahu aleyhi ve sellemin ve aynı zamanda müsahabenin de, müsəlmanların da Mekke'ye girmelerine icazı vermiyor. Ama sen gelmişken, aramızdaki münasibetlere göre de, sen gelip tek başına Kabe'ni ziyaret edebilirsen. Bakırıq ki, Hz. Osman buna itiraz edir ve deyir ki, Peygamber sallallahu aleyhi ve sellem olmadan ve benimle beraber gelen insanlar da Kabe'ni ziyaret etmeden, ben bu ziyareti etmedim. Ve Hz. Osman'ın bu cevabı Mekkelilerin hiç de hoşuna gelmir ve bu sebeple onlar Hz. Osman'ı esir götürürler. Bu əsir götürmə hadisəsi baxırıq ki, müsəlmanlara gəlib çatır. Müsəlmanlar Peygamber sallallahu aleyhi ve sellem bir ağacın altında sahabə də ona biyat etməklə, əllərini üzərinə qoymaqla, hər kəs bir əlini qoyur. Peygamber sallallahu aleyhi ve sellem Həzrət Osmanın əvəzinə, digər əlini də Həzrət Osmanın əvəzinə təmsilən buraya qoyaraq biyat edirlər hər kəs. Ki, əgər sabaha qədər Həzrət Osman geri gəlməzsə və yaxud da onun qətlə yetirilmə hadisəsi gəlmiş olarsa, biz Məkkəyə son qanımız za qədər döyüşüb Məkkəyə daxil olacaq və bu ibadətimizi yerinə yetirəcək sözünü verirlər və bu söz vermə məsələsi də Kəbəyə gəlib çatır və bundan qorxan Məkkəlilər səhərsi gün Həzrət Osmanı həm azad edirlər və eyni zamanda Həzrət Osmanla Məkkəliləri təmsilən Süheyl bin Əmri göndərirlər ki, Süheyl Məkkəliləri təmsilən Peygamber sallallahu aleyhi ve sellemlə, müsəlmanlar ilə bir müqavilə imzalayacaqdır. Bu müqaviləyə biz Hüdeybiyə sülh müqaviləsi deyirik və bu burada verilən bu ant, biyət, Ridvan biyəti adlandırılır ki, İslam tarixində Allah-u Teala belə ayət kəlimədə həmin bu Ridvan biyətindən bəhs etməkdədir və Ridvan biyətində biyət edənləri Allah-u Teala sevdiyini, onları bəyəndiyini ifadə edir. Ümumilikdə Hüdeybiyə sülh müqaviləsi bu hadisənin gedişatı və belə ki, bu Hüdeybiyə sülh müqaviləsindən müqaviləsi imzalanıb geri qayıdıldığı zaman Fəth surəsi nazil olur ki, Allah-u Teala Fəth surəsində həmin bu həm Ridvan biyətindən, həm də bu müqavilənin gələcəkdə müsəlmanlar üçün müsəlmanlara nələr qazandıracağı haqqında geniş məlumat verməkdədir və bizi izləyən hər bir şəxsə mən bu mənada Fəth surəsinin tərcüməsini, məyalını və təfsirini oxumağı onlara tövsiyə edirəm. Dediyim kimi, sülh müqaviləsi imzalanır və sülh müqaviləsi Fəth surəsinin birinci ayətində Allah-u Teala həqiqətən biz sənə açıq-aşkar bir zəfər bəxş etdik
ifadəsini bildirir və bu məlumat Peyğəmbər s.ə.v-ə artıq məlum idi. Peyğəmbər s.ə.v Hüdeybiyyə sülh müqaviləsinin də müsəlmanların loru dildirsək uduzduğunu deyil, əslində qalib gəldiyini bilməkdə idi. Hüdeybiyyə sülh müqaviləsinin 6 şərti var idi ki, bu 6 şərtin 6-sı da müsəlmanların lehinə yox əleyhinə idi. Və bütün bunlara baxmayaraq Peyğəmbər s.ə.v deyilən hər bir şeyi qəbul edir. Nəyə Peyğəmbər s.ə.v Mədinədən çıxarkən belə sırf Kəbə evini, Allahın evini ziyarət etmək üçün mənə nə təklif olunsa, bu yolda hansı güzəşlər məndən istənirsə, mən bunu yerinə getirməyə razıyam sözünü ifadə etmişdi. Biz baxırıq ki, 6 şərt nələrdən ibarətdir. Müsəlmanlar bu il Kəbəni ziyarət etmədən dönəcəklər, bir il sonra ziyarət edəcəklər. Müsəlmanlar Kəbəni ziyarət üçün gəldikdə Məkkədə 3 gündən çox qalmayacaqlar və yanlarında qılıncdan başqa silah saxlamayacaqlar. Müsəlmanların Məkkədə olduğu günlərdə Qureyşlilər Məkkə xaricinə çıxacaqlar, müsəlmanlarla təmas etməyəcəklər. Məkkəlilərdən biri müsəlmanlara sığınsa, müsəlman belə olsa geri veriləcək, lakin müsəlmanlardan Məkkəlilərə sığınan olsa geri istənilməyəcək. Qureyş xaricində qalan digər qəbilələr iki tərəfdən istədiklərinin himayəsinə girməkdə və müqavilə bağlamaqda sərbəst olacaqlar. Bu razılaşma 10 il etibarlı olacaq. Bu müddət içində iki tərəf arasında təcavüz və döyüş olmayacaq. Yəni, dediyimiz kimi 6 maddəli bir müqavilə imzalanır ki, razılaşma müqaviləsi Hüdeybiyyə sülh müqaviləsi deyilir. Buna ki 6 maddənin 6-sı da müsəlmanların əleyhinədir. Lakin Peyğəmbər s.ə.v buna razı olur. Sırf Peyğəmbər s.ə.v xaricində digər 1400 nəfər, digər səhabənin heç birisi buna razı olmur. Hətta Peyğəmbər s.ə.v belə necə deyirlər, etiraz edirlər. Ya Rasulullah, biz buraya güclü bir halda gəldiyimiz halda belə bir maddələri nəyə görə biz qəbul edirik? Lakin həqiqətən də biz burada bir şeyi bir daha şahid oluruq ki, biz insanların bilmədiyimiz, amma Peyğəmbər s.ə.v-ə bəlli olan, aşikar olan müəyyən sirlər və gələcəkdə baş verəcək hadisələr vardır. Və bu hadisələri Peyğəmbər s.ə.v bildiyi halda bizlərə o anda bildirə bilmir. Və Peyğəmbər s.ə.v səbr edin, səbr edin deyir. Və biz baxırıq ki, Fəth surəsi də nazil olur. Fəth surəsinin ilk ayətində Allah-u Teala Hüdeybiyyə sülh müqaviləsindən və yaxud da ki, Peyğəmbər s.ə.v müsəlmanlara böyük bir fəthin verildiyini məlumatını bildirməkdədir. Və bütün bu müqavilə şərtləri ilə razılaşan Peyğəmbər s.ə.v müqaviləni imzaladığı əsnada belə biz görürük ki, artıq ortaya müəyyən problemlər çıxmaqdadır. Belə ki, Süheylin oğlu Əbu Cəndəl ayaqlarında qandallarla, zincirlərlə hansı ki, o müsəlman olmuşdu, Məkkəlilər onu müsəlmanlara qoşulmasın deyə onu bağlayıb saxlayırlar. Orada Məkkəlilərin əlindən qaçmış və müsəlmanların yanına gəlmişdi. Peyğəmbər s.ə.v müsəlmanlara sığınmaq istəyir. Süheyl isə deyir ki, oğlum mənə geri verin ki, bizim aramızda bağladığımız müqavirə əsasən Məkkəlilərdən heç kimsə sizə sığına bilməz. Peyğəmbər s.ə.v ona özü də istəmədən və sahabə də əslində içində bir üsyan edirdi. Ey Əbu Cəndəl, sakin ol. Səbr et, hər şey çox yaxşı olacaq. Və biz baxırıq ki, bu cür düşünən və bu cür addımlar atan insanların sayısı az olmur. Və Peyğəmbər s.ə.v səhabəsində burada məsələn deyir ki, artıq heyvanlarınızı qurban edin, başınızı tıraş edin və ehramdan çıxın. Sahabə Peyğəmbər s.ə.v-in dediyi bu sözü yerinə getirmir. Peyğəmbər s.ə.v öz xanəsinə daxil olur və özü ilə bərabər gəldiyi xanımı Ümmü Sələməyə bildirir ki, heç kimsə mənim dediyimi yerinə getirmədi. Ümmü Sələmə deyir ki, hər kəs Kəbə evini ziyarət edəcəyi düşüncəsi ilə gəldikləri üçün, içlərində illərdir yığdıqları bu həsrətə bu gün son qoyacaqları düşüncəsi ilə gəldikləri üçün bunu etməkdə çox çətinlik çəkirlər. Amma inanıram ki, sən çıx, öz qurbanını kəs və ehramından çıxsan, hər kəs də sənin arxanca bunu edəcəklər. Və həqiqətən də biz görürük ki, Peyğəmbər s.ə.v-in xanımı Ümmü Sələmənin dediyi doğru çıxıb, Peyğəmbər s.ə.v öz dəvəsini qurban etdikdən sonra, ehramdan çıxdıqdan sonra sahabi də onun arxasınca istəmədən bu, yəni içlərində bir niskil qalaraq bu ibadəti yerinə yetirərək Hüdeybiyyədən ayrılmış olurlar. Biz görürük ki, Hüdeybiyyədən ayrılmış olmalarına baxmayaraq, biraz əvvəl də dediyim kimi, Əbu Cəndəlin etdiyi addım kimi digər insanlar da bunu etməkdə idilər ki, məsələn, Əbu Basar vardır ki, Əbu Basar da Məkkəlilərdən əlindən qaçaraq ta Mədiniyə qədər gəlir çıxır. Peyğəmbər s.ə.v onu geri qaytarır, istəmədən belə olsa. Və deyir ki, ona da Əbu Cəndələ dediyi sözü deyir ki, sən də səbr et,
Hər şey çox yaxşı olacaq. Yəni ona görə ki Peyğəmbər sallallahu əleyhi və səlləm biraz əvvəl də dediyim kimi, biz insanlara bəlli olmayan bəzi şeylər artıq peyğəmbərlərə bəlli idi. Və Əbu Basarın başçılığı altında Əbu Basar Məkkəyə də götürülə bilmir və o Məkkə ilə Mədinə arasında, Məkkə ilə Mədinə arasında və Məkkə ilə Şam ticarət yolu üzərində İs deyilən bir yerdə məskunləşir və onun əvvəlcə yanında ətrafında 3-5 insan olmaqla bərabər gün gəlib çıxır ki, qısa bir zaman içərisində burada Məkkəlilərin əlindən qaçıb, İslam dinini qəbul edib, Məkkəlilər əlindən qaçıb, Mədinənlərə də sığına bilməyən müsəlmanlar burada toplanmış olurlar ki, onların sayısı təxminən 300-ə qədər çəlib çatır. Və onlar artıq Məkkəlilərin Məkkə-Şam ticarət yolu üzərində olduqları üçün karvanlara bir problem yaratmaqdaydılar. Kervanlara mane olmaqdaydılar və biz baxırıq ki, İslam dinini qəbul edib edənlər Mədinələrə sığına bilməz deyə bir maddə var idi ki, Məkkəlilər ilk Hüdeybiyyə sülh müqaviləsində ilk Məkkəlilər bu maddənin pozulmasını istəyi ilə Peyğəmbər s.ə.v-in yanına gəlirlər. Səbəb ona görə ki, Şam ticarət yolu ilə Məkkə ticarət yolu arasında həmən yığışan bu müsəlmanlar onların karvan ticarətlərinin mane olmaqdaydılar. Bu maneinin ortadan qaldırılmasının yeganə yolu həmin bu insanların Peyğəmbər sallallahu himayəsinə sığınmış olmaları idi ki, bu vasitə ilə biz baxırıq ki, bir il belə keçmədən Peyğəmbər sallallahu bir zamanlar bağladığı həmin bu müqavilənin şərtlərini ilk pozan elə pozulmasını istəyən Məkkəlilərin özləri olurlar. Yəni Hüdeybiyyə sülh müqaviləsi bir daha əslində müsəlmanların lehinə deyil, əleyhinə olmuş olduğu görsənmiş olsa da, əslində Allah-u Teala burada Hüdeybiyyə sülh müqaviləsi ilə müsəlmanlara böyük fətihlərin veriləcəyinin xəbərdarlığını verir. Belə ki, bu müqavilənin imzalanması Məkkəlilərin artıq müsəlmanları tanımış olmalarına səbəb olur. Ətrafdakı qəbilələr artıq əvvəllər müsəlman olmaqda çətinlik çəkməkdə idilərsə, indi asanlıqla Mədinəlilərlə dialoqa girirlər, İslam dinini qəbul edirlər, gediş-gəlişlərini bərpa edirlər və Peyğəmbər sallallahu əleyhi və səlləm də Məkkəlilər ilə olan ki, müqavilənin şərtlərindən birisi də o idi ki, 10 il etibarlı olacaqdır ki, bu müddət ərzində iki tərəf bir-birləri ilə döyüşməyəcəklərdilər, döyüşməyəcəklər, təcavüz etməyəcəklər bir-birlərinə. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən gələ biləcək təcavüzün də, döyüşlərin də müqaviləsini imzaladığı üçün artıq qonşu ölkələrə, artıq böyük dövlətlərə təbliğ dəvət məktubları göndərməyə başlayır. Yəni, əslində bizim bilmədiyimiz, bizə bəlli olmayan yeni fətih qapılarını açmış oldu Allah-u Teala Hüdeybiyyə sülh müqaviləsinin imzalanması ilə. Bununla bugünkü dərsimizi sona çatdırırıq. Ağlımızdakı son fikrimizin, dilimizdəki son zikrimizin Allah olması arzusu və düşüncəsi ilə gələcək dərsimizdə görüşmək üzərə. Sağ olun.